إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما وبعد محترم مسلمانlar Şeyh Süleyman Ar-Ruhili Hafizahullah'ın muasir maliye meselelerinin fikir kitabının tedrisine devam ediyoruz. Biz geçen dersimizde buluşlar, yani kampanyalar hakkında danıştı. Onların növləri, qismləri, onların rüsumla olan, rüsumsuz olan və hər birinin hökmü haqqında bəyan elədik. Və sonra şeyh gətirir, bankların verdiyi hədiyələr barədə də danışır və hansı ki, yəni bankların verdiyi bu hədiyələr, yəni öz işçilərinə verdiyi hədiyələr və yaxud o bankda hesabı olan insanlara verdiyi hədiyələr barədə danışır. Və şeyh gətirir ki, bu məsələ deyir, bunun özü deyir, iki qismə bölünür. Birincisi, riba banklarının verdiyi hədiyələr. Riba banklarının verdiyi hədiyələr, məsələn, bank öz işçilər, yəni kimlər ki, o bankda o hesabı var, o bankda hesab açıb, o bankda kart, o bankdan kartı var. Məsələn, onlara təqvim paylayır, bankın adı yazılmış qələmlər verir və yaxud müəyyən məbləğdə, məsələn, pul verir mükafat olaraq. Və alimlər elm əhli bunun haram olduğu, onlardan bunu götürməyin haram olduğunu deyirlər. Çünki birincisi, o bankların qazancı tam haram olan şəxsin qazancı, yəni qazancından xərcləyirsə, qazancdan götürmək olmaz. Yəni kimin qazancı sırf hamısı haramdan gəlirsə, onun hədiyyəsi qəbul edilmir. Lakin kimin qazancı qarışıqsa, halalla haram qarışıbsa, bəli ondan qəbul edilir. Dəlillənədir. Peyğəmbər sallallahu aleyhi və səlləm yəhudilərdən hədiyə qəbul edirdi və yəhudilər də riba da yiyirdilər, halal qazancları da var idi. Lakin qazancı sırf hamısı haram olan insanların isə hədiyəsi qəbul edilmir. Və ikincisi də bu hədiyələr, yəni nədir, bir növ elə bil ki, həmin insanlara reklam eləmiş kimi olursan. Məsələn, sən təqvimi asırsan evindən, təqvimi evindən asırsan, o da təbii ki, o təqvim üzərində o bankın adı yazılmış olur, bankın işarəsi, embleması olur və yaxud qələmi üstündə gəzdirirsən və qələmin üzərində də bankın işarəsi var. Bir növ elə bil ki, sən o bankı reklam etmiş olursan, yəni onun şüarını yaymış sayılırsan. Və bu daha şiddətli kimin haqqında olur? O insanlar ki, insanlar onlara baxır, elm əhli, elm tələbələri. Onların bunu qəbul etməsi daha şiddətlidir, daha betərdir. Çünki insanlar onlarda bunu görərsə, elə zənn edər ki, banklardan bu hədiyələri götürmək halaldır. Və üçün bu banklarla ümumiyyətlə müamilə etmək, banklarla gedib iş görmək, məsələn, yəni ümumiyyətlə bu bankla müamilə etmək halaldır. Niyə? Çünki filan qardaşda, filan elm tələbəsində, məsələn, mən qələm gördüm, filan bankın nişanı bu bank qələmi üzərində idi və yaxud evində təqvim gördüm, təqvim filan bankın təqvimi idi. Yəni buna görə də burada ikinci fəsad da nədir? Həm onların hədiyyəsini qəbul etmək haramdır, həmçinin də burada ikinci fəsad da nədir? Bankların elbuki bir növ reklamçısı olmuş olursan. Həmçinin burana daxildir qardaşlar, bugünkü günü banklar, məsələn, riba bankında məsələn, kiminsə məsələn, hesabı varsa, o hesabla alış-satış elədikcə bank ona nöqtələr verir. O nöqtələr yığılır, müəyyən vaxtdan sonra pula çevrilir və həmin pulda eyni şey hökmdədir. Yəni bu bankın sənə verdiyi hədiyədir. Bankın sənə verdiyi hədiyədir, riba bankının verdiyi hədiyə də qəbul olunmur. Yaxşı, sual gəlir ki, insan yaxşı, artıq o hesabına pul gəlib, istəməsə belə o nöqtələr yığılır, artıq pula çevrilir. Onu nə etməlidir? Necə ki, biz keçən dərsimizdə danışdıq, o puldan xilas olmalı, sədəqə verməli deyil, puldan xilas olmalıdır. Məsələn, yəni belə dəyərsiz bir şeylərə yol düzəltmək, ayaq yolu düzəltmək kimi, hansı ki, və yaxud o şeylər ki, ümumi mənfəətdir, yəni o şeylərə xərcləyir. Məsələn, məscid tikmək olmaz o pula və yaxud yəni, gözəl bir işlər üçün xərclənmir. Dəyərsiz, dəyər olmayan şeylər üçün xərclənir və bunu edəndə ona görə savab qazanmır.
o puldan sadece olarak hilas olur, canını puldan kurtarmış olur. Bu birinci kısımdır. İkinci kısım ise İslam banklarının verdiği hediyelerdir. İslam banklarının öz orada kimin hesabı var İslam bankında onlara verdiği hediyelerdir. Bu da öz özlüyündə iki yerə bölünür. Birinci qismdə, yəni fərq eləməz o hədiyyə istər ki, ucuz bir şey olsun dediyimiz kimi qələm, kalendar kimi, təqvim kimi istər də bahalı bir hədiyyə olsa fərqi yoxdur. Riba bankıdır, Sələm bankıdır, ondan hədiyyə qəbul edilmir heç bir halda. İkinci qism isə İslam bankıdır. İslam bankı, yəni qazancı halal olan, yəni ribadan uzaq bir bankdır. Və onların verdiyi hədiyyələr də iki yerə bölünür. Birincisi, yəni bəsit, ucuz məsələn hədiyyələr, az öncə dediyimiz kimi məsələn deyək ki, qələm kimi, kalendar kimi bir şeyləri öz üzvlərinə, o şirkət, yəni o bankda hesabı olan insanlara verdiyi hədiyyələrdir və onları götürməkdə heç bir problem yoxdur. Çünki bankın İslam bankıdır, yəni bu İslam bankının qazancı, yəni bu halal qazancdır. Hətta cüzi olaraq müəyyən bir xətalar olsa belə, yəni haram qarışsa belə, amma qazancının çoxu asıl odur ki, halaldır və ona görə onlardan bu hədiyyəni götürməkdə heç bir problem yoxdur. İkinci növ isə, məsələn, qiymətli, bahalı bir hədiyyələri onlardan qəbul eləmək. Qiymətli və bahalı bir hədiyyələri onlardan qəbul eləmək. Necə bir hədiyyələri? Məsələn, yəni pul mükafatını qəbul eləmək və yaxud məsələn maşın, duşa maşın qoyurlar. Bu kimi hədiyyələri qəbul eləmək. Deyək ki, hər kvartalda İslam bankı elan edir ki, biz uduş keçiririk. Kimlərin ki, bu bankda hesabı var. Onlar arasında uduş keçiririk, onların hesab nömrələri arasında kim qalib gələrsə o maşına sahib olacaq. Və o hesab nömrələrindən arasından qalibi biz seçəcəyik. Bunun özünün də iki halı var. Birinci hal odur ki, bank bunun üçün müəyyən bir şərt qoysun. Yəni, bu müəyyən bir əməl müqabilində bu müsabiqəni keçirsin. Məsələn, deyir ki, qutuya kim hansı hesab nömrələri daxil ediləcək? Bu ay ərzində, yəni son bir ay ərzində və ya son 3 ay ərzində məsələn 100 dəfə əməliyyat yerinə yetirən bir hesab nömrələri bu qutuya daxil olacaq. Məsələn, say qoyum məkəm 50 dəfə və yaxud 100 dəfə əməliyyat keçiribdi. Məsələn, pul köçürüb, yəni kartdan pul ödəyib və yaxud ödəmələr edib və yaxud ona hesabına pul gəlib. Bu, yəni əməliyyatlar hamısı bankda sayılır sən neçə bu ay ərzində neçə əməliyyat etmişsən. Onların dediyi saya çatmısansa, sənin hesab nömrən o qutuya atılır. Uduş nömrələrinin arasına atılır. Yox, çatmamısansa, sənin nömrən, yəni hesab nömrən o uduş nömrələrinin arasına daxil edilmir. Yəni, sənin ora çatman üçün artıq neynirsən, sən can atırsan, yəni çaba göstərirsən ki, nə deyir, sən o qədər ay ərzində əməliyyat edəsən və onların tələb elədiyi müddət ərzində tələb elədiyi say qədər əməliyyatlar aparasan ki, bank əməliyyatları ki, sən də o uduşa daxil olasan. Və bunun hökmündə İslam alimləri Allah alimləri ixtilaf ediblər. Şeyx gətirir ki, şək yoxdur ki, bu racih olan odur ki, bu haramdır, icazəli deyil. Çünki bu pul, yəni onun elbəttə ki, mal müqabilində mən o əməliyyatları etmək üçün müəyyən bir mal sərf eləmiş oluram ki, o əməliyyatları, hər əməliyyat üçün mən pul sərf eləyirəm. O əməliyyatlar üçün artıq pul sərf eləyirəm, məqsədim nədir? Oradan başqa bir pul almaq. Pul müqabilində pul almaqdır və bu da ribanın yollarındandır. Buna görə bu haramdır, bu icazəli deyil. İkinci hal odur ki, burada heç bir şərt, bank heç bir şərt qoymur. Kimin o İslam bankında hesab nömrəsi varsa, bütün hesab nömrələrin hamısı qutuya daxil edilir, onların arasından qalib seçilir. Yəni, heç bir müqabil, heç bir qarşılıq, heç bir ödəniş və ya rüsum, heç bir əməliyyat tələb olunmadan bu nədir? Daxil edilir. Yəni, əsas odur ki, sənin o bankda hesab nömrən var. O bankda hesabın var. O hesab nömrəndə, hesabında sənin 1 manat da ola bilər, 1 milyon da ola bilər. Fərq eləməz. 1 manatı hesabında 1 manatı olan da orada iştirak edir.
1 milyonu olan da orada iştirak edilir. Ama mesela birinci halda, xeyr, birinci halda mesela bankın sənə şərti var idi, bu qədər əməliyyat keçirməlisən və yaxud bankın hesabında bu qədər pul olmalıdır ki, sən ona daxil olasın. Çünki hesabında pulun olması, yəni o bankın, bir növ banka borc vermişsən, məsələn onu istifadə etməkdir. Bu ayrıdır. Amma burada isə heç bir şərt yoxdur. Burada heç bir şərt yoxdur. Yəni hər kəs, kimin o bankda hesab nömrəsi var ki, o İslam bankında hesab nömrəsi var, onlar uduşa daxil olurlar. Və düzdür, bəzi alimlər bu hesabın bunun hökmündə ehtiyat edirlər ki, buna da icazəli olmadan deyirlər. Amma şeyx deyir ki, düzünü Allah bilir, bu deyir, icazəlidir. Yəni bunu götürməkdə heç bir problem yoxdur. Sənə məsələn bir İslam bankında hesab nömrəm var və bank səndən xəbər, heç sənə xəbər etmədən deyək ki, ayda bir dəfə, ya 3 ayda bir, ya ildə bir dəfə kimləri ki, orada o bankda hesab nömrəsi var, onların arasında uduş keçirir və bir nəfər qalib olur. Və səndə bir zəng gəlir ki, məsələn, sən qalib olmuşsan. Bunun üçün səndən hər hansı bir əməl tələb olunub, xeyr. Səndən bunun üçün nəsə əlavə hesabında pul qalması tələb olunub, xeyr. Amma sən bunu nə deyir, udmuşsan, sənə bu qismət olub və bu da nə deyir, bunu götürməkdə şeyx deyir ki, Allah aləm, heç bir problem yoxdur. Düzdür, icazə verməyən nə deyir ki, əslində sən o bankda hesab nömrən olmaz, sənin banka borc verməndir. Və borcun gətirdiyi fayda, bu da borcun gətirdiyi fayda sayılır. Sən borc verdiyin üçün, sənin hesab nömrən olmaz, banka borc vermən deməkdir. Yəni, bankda sənin pulun olmaz, banka o pulu borc vermən deməkdir. Və qayda da odur ki, hər fayda gətirən borc da haram, nədir, ribadır. Deməli, bu borcun gətirdiyi fayda olduğu üçün bu da ribadır, icazəli deyil. Bunu belə deyilir. Amma cavab ona odur ki, yəni bank sənə şərt qoymur ki, sənin hesabın var, bəli, amma hesabında pul yoxdur. Amma yenə sənin hesab nömrən orada oynanılır. Məsələn, iki nəfərdir, birinin hesabında 1 milyon var, birinin hesabında 10 manat var, birinin hesabında da heç nə yoxdur, sıfırdır. Hər üçünün nömrəsi oynanılır, pul məsələn, deyək ki, hesabında heç nə olmayana çıxır. Yəni, püşk ona çıxır. 1 milyon olan heç nə udmur, lakin hesabında 10 manat olan və yaxud hesabında heç nə olmayan o da bilir. Bu göstərir ki, deməli, bu borc qarşılığında deyil. Yəni, onları gətirdiyi bu dəlil, nədir? O dəlilə cavab olaraq deyir ki, bu borc qarşılığında deyil. Deməli, və bununla da aydın olur ki, bankların, yəni deməli, qısaca olaraq, xülasə olaraq verdiyi hədiyələr, əgər riba bankısa, istər bahalı hədiyə olsun, istər hətta ən ucuz təqvim kimi, qələm kimi hədiyə olsa və yaxud nöqtələrdir, sonra pula çevrilən nöqtələrdir olsa, riba bankından bunu qəbul etmək haramdır. Bankların hədiyəsini qəbul etmək haramdır. Yəni, riba yəni, qazancı hamısı haram olduğu üçün, həmçin onları bir növ reklam etmək məsələsi ortada olduğu üçün bu haramdır. İkinci qism isə İslam bankları dedik. Yəni, İslam banklarının verdiyi hədiyələr iki yerə bölünür. Bəsit hədiyələr qəbul etməkdə heç bir problem yoxdur. Bir də bahalı hədiyələr. Bahalı hədiyələrdə dedik ki, əgər hər hansı bir şey qarşılığında sənə bu hədiyə gəlirsə, bu racib odur ki, icazəli deyil. Lakin heç bir tələb qoyulmursa və hesabda pulun olması və ya hər hansı əməliyyatların keçirilməsi səndən tələb olunmursa və oynanılara sənin hesab nömrən uduşda qalib gələrsə, orada bu hədiyəni götürməkdə dedik, heç bir problem yoxdur. Allah təala istəyir, bizə eşidib faydalanlardan, nəsəni eşidib yaxsına tabulanlardan, nəsəni subhanəkallahu bihamdik. Əşhədü ən lə ilə illə ənt, əstəxuruka və ətubu iləyik.